Alo. Aleyküm salam. Unibankdan Sonya'da sizinle danışan. Kimdir? Unibankdandır. Ha, bəli, buyurun. Məmməd Əliyev Xəyal Rəmzoğlu tanıyırsınız? Hə, öz rəhmətə getdi xanım. Necə yəni rəhmət? Nə Nə vaxt olmuş rəhmətə ki? getdi? Nə vaxt rəhmətə getdi? 10-12 gün olar, ha, bilə. Biz özünlə ayın 13-ü danışdıq. Xeyr? Necə 12 gün olur? Harca 10-12 gün hara bilədir. 13-ü özünlə danışmışıq Xəyal bəyin. Ola bilməz. Necə ola bilməz? Özünlə danışılıb, bəli. Ya, ola bilməz vallahi. Nə olur Xəyal bəyin? Belə uzaqdan qonumdur olma, amma deyim yaşını özüm Bəli. iştək eləmişəm mən onu. Bəs niyə səhv məlumat verirsiniz ki, rəhmətə gedibdi? Nə tərə? Niyə banka səhv məlumat verirsiniz deyirsiniz Xəyal bəy rəhmətə gedib? Deyirəm rəhmətə getdi da. Özünlə danışmışıq da Xəyal bəy. Danışmısan özün zəif vurma, nə zəif vursan bəs? Əlaqəniz yoxdur özünlə. Xeyr. Deyirəm ölübdü deyirsən əlaqən